Salam, hər vaxtınız xeyir, əziz həmvətənlərimiz. Sizin yeni ilinizi təbrik edir, sizə uzun ömür, can sağlığı və işlərinizdə müvəffəqiyyətlər arzulayıram. 24 dekabr 2016-cı ildə Milli Məclisin deputatı Aslan Şahverdiyev Azadlıq Radiosunun əməkdaşına verdiyim müsahibəsində Biləsuvar rayonunda məskunlaşmış Cəbrayıllı məcburi köçkünləri və Azərbaycan Respublikasından müxtəlif illərdə Rusiya və dünyanın başqa ölkələrinə miqrasiya edənlərə cəmiyyətin atxodları adlandırmışdır. Ona görə də haqlı olaraq xalqın ləhnətinə, qəzzəbinə və tənqidinə düçar olmuşdur. Və təbii ki, mən də qıraqda qala bilməzdim. Bu haqda bir neçə kəlmə öz fikirlərimi bildirmək istəyirəm. Düzdür, o, heç bir şəxsin konkret adını çəkməmiş, ümumilikdə danışmışdır. Məntiq üzrə, mən də təkcə onun yox, Milli Məclisin deputatlarının hamısını nəzərdə tutmalıyam. Lakin onlar bir-birinə hər yerdə danışmamağı üstün bilib tövsiyə edirlərsə, deməli, deputatlar arasında ağıllısı da var. Dərk edir ki, kollegiyasının ağzı açıldı mı, ağzından kimliyi, səviyyəsizliyi bəlli olacaqdır. Cəmiyyətin atxodu olan Aslan Şahverdiyev çirkin və ikiyüzlü siyasəti hesabına təsadüfən Milli Məclisə deputat seçilmişdir. İnanıram ki, etdiyi qəbaətlərə görə xalq onu tezlikcə millət vəkilliyindən geri çağıracaq. Çünki hamı gözəl bilir ki, tarixin çətin dövrlərində hər üç Azərbaycanlı ailəsindən biri o atxod adlanan adamlara sığınmış, onların min bir əzab əziyyətinə, qazandığı vəsait hesabına günü-günə calamışlar. Siz oğru deputatlar isə xalqı soyub, özünüzə bahalı villalar, maşınlar, arvadlarınıza bahalı daşqaşlar, uşaqlarınıza isə haram yedizdirmişsiniz. Vay sizin halınıza. İnan ki, hamısı burnunuzdan töküləcək. Xalqa etdiyiniz xəyanatı övladlarınız sizə bağışlamayacaq. Sizə qaytaracaq o xəyanətləri. Çünki bu təbiyyətin hökmüdür. Qorxaq və ikiyüzlü atxod deputat qələt etdiyini anlamış, şərəfsizcəsinə, tülkü kimi yenidən quyruğunu çiyninə ataraq xalqdan üzr istəmişdir. Milli Məclisin İntizam Komissiyası isə həmkarının naqqallığını bir mexaniki səhv adlandırmış və mandatını geri almaq əvəzinə əslində onun başını sığallayaraq vəziyyətdən çıxartmışdır. Çünki həmişə su çuxurunu tapar. Lakin başı güclü sürətdə oğurluğa qarışmış atxod deputatın xəbəri yoxdur ki, xalqın mərd oğulları doğma Azərbaycanın mənafini göz bəbəyi kimi qoruyur, vətəndən uzaqlarda Nizami Gəncəvinin, ulu dönərimiz Heydər Əliyevin, milli fəxrimiz Müslüm Maqamayevin və başqa şəxsiyyətlərin abidələrinin qoyulmasında yaxından iştirak edir. Onların adına küçə və xiyabanları adlandırılmasına nail olurlar. Xalqlar arasında dostluq körpüləri qoyur, mədəniyyətimizi hər yerdə yayırlar. Gözünü küçədə açan, haram tərbiyə görən Aslan isə İçərisindən çıxan xalqı narkoman və sərxoş adlandıraraq hər şeyi öz arşini ilə ölçür, atalar belələrinə haramzada deyirlər. Mən üzümü Azərbaycan Milli Məclisinin sədri Oqtay Əsədov cənablarına tutub deyirəm. Sizin Milli Məclisin üzdəncaq deputatı Aslan Şahverdiyev o qədər qudurub və yadından çıxardır ki, axı xalqın möhtərəm prezidenti İlham Əliyev və onun həyat yoldaşı Mehriban xanım həyatının müəyyən dövrünü Rusiya dövlətində oxumuş,
orada çalışmış, ən nəhayət doğma vətəninə qayıtmışlar. Ay Aslan, adam ağzına götürəndə bir sağına soluna baxar da. Aslan, səni bilmirəm, amma mən dırnaqçı atxodlardan Müslüm Maqamayevin, Vahid Ələkbərovun, Araz Ağalarovun, Polad Bülbüloğlunun, Eminin, Qod Nissanovun, Zaxar Əliyevin və başqa belə yüzlərcə həmvətənlərimizin adını fəxrlə çəkmək istəyirəm. Sən heç onların dırnağı da ola bilməzsən. Tarix boyu dünyanın bütün ölkələrində insanların miqrasiyası mövcud olmuşdur. 20-ci əsrin əvvəllərində Azərbaycana miqrasiya etmiş və Bakıda çalışmış Atxod, Nobel qardaşları dünyaya səs salmışlar. Ay yazıq, sən hardan biləsən, onlar kim olmuşlar? Axı sən səviyyəsiz bir adamsan. Sənin Nobel mükafatın isə oğurluq və xalqın malını talamaqdır. Məlumdur ki, hazırda dünya behranıdır. Bu behranın kulminasiya nöqtəsində və həyatın ən çətin bir dövründə millətdən uzaq düşmüş, sərəfsiz millət vəkilinin separatçılığı, onsuz da xalqla dövlət aparatının arasında olan narazılığı daha da gərginləşdirir. Bu, üzdən İraq deputatın hərəkəti mənim ağlımda əsas yaradır, deyim ki, o millətinə yox, xalqımızın düşmənlərinə xidmət edir. Onların dəyirmanına su tökür. Düşmənlərin gizli tapşırığını yerinə yetirir və istədiyinə müəyyən mənada nail də olub. Özünüz fikirləşin, bir boşboğaza görə xalq nə qədər qəzəblənib? Məgər bu düşmənçilik deyilmi? Elə yaxşıca araşdırsaq, vətən torpağının bir hissəsini belə nadüristlərin hesabına satılaraq əldən çıxıb. Bəlkə də ilkin kapitalını, vətəni və vətəndaşları satmaqla əldə edən deputatdan bundan artıq nə gözləyəsən? Hörmətli həmvətəndaşlarım, mən və mənim ailə üzvlərim Rusiyanın Moskva şəhərində yaşayır. Ailəm böyükdür. Uşaqlar burada məktəbə getmiş, ali təhsil almışlar. Övladlarımdan hüquqşünas, həkim, iqtisadçı mühasib və biznes sahibi var. Onlar oğurluq yox, çəkdiyi zəhmət hesabına bu nailiyyətlərə sahib olmuşlar. İnanın, onlar atxod yox, narkoman yox, potensial qüvvədirlər, xalqın fəxridirlər və burada onların qarşısını sizdən fərqli olaraq heç bir bürokratiya maşını kəsmir. Mən belə onlarla Azərbaycan ailəsini misal göstərə bilərəm və onları tanıyıram. Bir sözlə, xalqın ulusu Heydər babanın arzuları indi çiçək açır. Hələ vaxtı ilə uzaq görən siyasətçi xalqa tövsiyə edirdi ki, Rusiya və dünyanın inkişaf etmiş ölkələrinə getməkdən çəkinməyin. Qabaqcıl xalqların biliyindən, onların təcrübəsindən istifadə edin, öyrənin, sonra vətəninizə qayıdın, burada biliklərinizi tətbiq edin. Lakin rəhmətli dözə bilməzdi ki, onun tövsiyələrindən bəhrələnənlərə sonradan narkoman, sarxoş və atxod deyib təhqir etsinlər. Azərbaycanlılardan başqa Rusiyada keçmiş Sovetlər ölkəsinin hər yerindən Belarus, Özbək, Tacik, Qazax, Qırğız, Erməni, Gürcü və bir çox başqa xalqlar da yaşayırlar. Hər dövlətin öz xalqının qayğısına qalmasını hətta biz də hiss edirik. Qayğı gözlədiyimiz halda, lakin bizim üzdən İraq səviyyəsiz deputat bizi atxod adlandıranda adam çox məyus olur. Sözümün sonunda üzümü Cəbrayıl rayonunun seçicilərinə, Milli Məclisin sədrinə və hörmətli prezidentimiz İlham Əliyev cənablarına tutub xahiş edirəm. Öz xalqını təhqir edən millət vəkilinin mandatını geri alıb, bir çörək pulu qazanmaq üçün onu Rusiya dövlətinə göndərə bilsəniz, xalq sizə qəlbən çox sağ ol deyər və o da öz şəxsi dərisində
cəmiyyətin adxodun nə olan şeydir, hiss edər. Sağ olun. Bir daha yeni ilinizi təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzulayıram. Mən bu qədər.